Azərbaycanla Türkiyə regionda yeni reallıq yaradıb. Bu reallığın müəllifləri Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'dır. 2020-ci il sentyabrında başlayan 44 günlük vətən müharibəsinin ilk günlərindən Azərbaycan qardaş Türkiyəni dəstəkləyir. Türkiyə Cumhurbaşkanının çox cəsarətli və net açıqlamaları bir çox ölkələrə uyarı oldu. Kənarda durun, qarışmayın, Azərbaycan yalnız deyil, Türkiyə yanındadır və Azərbaycan da hər zaman Türkiyənin yanındadır. Bütün konularda, bütün kürsülərdən biz bir-birimizi dəstəkləyirik və bizim birliyimiz əbədi olmalıdır. İki ölkə liderinin qələbənin qazanılmasında ortaya qoyduğu iradə, birlik və həmrəylik bugün dünyaya bir nümunədir. İlham Əliyev, Recep Tayyip Erdoğan mərhələsi regionda sülhün, təhlükəsizliyin, inkişafın və həmrəyliyin qarantıdır. Bölgədə yeni bir səhifə açmağın vaxtı çatıb, hədəfimiz dayanıqlı sülhün təmin olunması, eytimadın və mehriban qonşuluq əlaqələrinin qurulması, inkişafın sürətlənməsi ilə bölgədə sabitliyin möhkəmləndirilməsidir, deyən Türkiyə Prezidentinin bu mesajı əməkdaşlığımıza yeni bir nəfəs qatdı. Azərbaycanın sevinci bizim sevincimiz. Dərdi, sıkıntısı, problemi də bizim problemimizdir. Azərbaycan ağlarsa biz ağlarız. Azərbaycan sevinirsə biz seviniriz. Azərbaycan-Türkiyə dostluğu indiyə qədər imzalanan rəsmi sənədlərdə də əksini tapıb. Amma tarixi Qars müqaviləsi və Şuşa bəyannaməsinin əhəmiyyəti olduqca böyükdür. Ona görə də tarixçilər Şuşa bəyannaməsini Qars müqaviləsinin davamı hesab edirlər. Ümumiyyətlə, hər iki sənəd Azərbaycan-Türkiyə münasibətlərində mühüm rol oynayır. Qars müqaviləsindən bir əsr sonra 2021-ci il iyunun 15-də Şuşada imzalanan yeni müttəfiqlik sənədi əlaqələrimizi daha da gücləndirərək tarixdə heç bir vaxt olmayan zirvəyə qaldırdı və yeni Azərbaycan-Türkiyə tandemi yaratdı. O dövrdə Qars müqaviləsi Naxçıvanın xilas yolu oldusa, Şuşa bəyannaməsi də Azərbaycanın ərazi bütövlüyünün qorunmasında xilas yoluna çevrildi. Tərəflərdən hər hansı birinin fikrincə onun müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid, təcavüz edildiyi təqdirdə tərəflər birgə məsləhətləşmələr aparacaq, təhdid və ya təcavüzün aradan qaldırılması məqsədi ilə BMT nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüs həyata keçirəcək. Bir-birinə BMT nizamnaməsinə uyğun zəruri yardım göstərəcəklər. Bu yardımın həcmi və forması təxirə salınmadan keçirilən müzakirələr yoluyla müəyyən edilərək birgə tədbir görülməsi üçün müdafiə ehtiyaclarının ödənilməsinə qərar veriləcək və silahlı qüvvələrin güc və idarə etmə strukturlarının əlaqələndirilmiş fəaliyyəti təşkil olunacaq. Bu deməkdir ki, üçüncü ölkədən təhlükə olarsa, Türkiyə və Azərbaycan bir-birini qoruyacaq. Bir sözlə, Şuşada imzalanan sənəd 44 günlük vətən müharibəsində əldə olunan qələbənin qorunmasında mühüm rol oynayır. Dünyada belə koordinasiyalı, belə məqsəd yönlü fəaliyyət göstərən iki dövlət nümunəsi tapmaq mümkün deyil. İkinci, Azərbaycanın Qarabağ savaşında işğala məruz olduğu çətin vaxtlarda və sonrakı 44 günlük savaşda Azərbaycana ən böyük dəstəyi Türkiyə verdi. Və bunun da son nəticəsi Şuşa bəyannaməsi oldu. Şuşa bəyannaməsində biz artıq Azərbaycanla Türkiyənin qardaşlığının həm də hərbi cəhətdən bir-birinə istənilən vaxt dəstək verməsi nümunəsini ortaya qoyduq. Azərbaycan da eyni zamanda bütün özünün qaz və neft sektorunda enerji layihələrinin gerçəkləşməsini hamısını Türkiyə üzərindən həyata keçirməyə çalışdı. Bunun əksəriyyətinə də nail oldu. Və Türkiyə üzərində müəyyən investisiyaların qoyulması, eyni zamanda Avropada Türkiyənin əhəmiyyətinin artması baxımından Azərbaycanın gördüyü böyük bir fədakarlıq idi. Və bu fədakarlıq nəticəsində Türkiyə iqtisadiyyatı da dirçəlmiş oldu. Tarixdə ilk dəfə olaraq Azərbaycan liderinin Türkiyənin dövlət başçısını Qarabağda qarşılaması, müttəfiqlik bəyannaməsinin məhz Şuşada imzalanması mühüm tarixi hadisə kimi yaddaşlara həkk olundu. Qars müqaviləsi isə 1921-ci il oktyabrın 13-də Türkiyədə daxil olmaqla Azərbaycan, Rusiya, Gürcüstan və Ermənistanın iştirakı ilə imzalanıb. Müqaviləyə əsasən həm Türkiyənin Cənubi Qafqaz Respublikaları ilə əraziləri dəqiqləşdirildi, həm də Naxçıvanın statusu təsbit olundu. Muxtar Respublikanın statusunun təsbit olunmasında 3 mühüm məsələ yer aldı. Naxçıvana muxtariyyət statusunun verilməsi, Naxçıvanın Azərbaycanın himayəsi altında olması,
Azərbaycanın bu himaye haqqını heç vaxt üçüncü dövlətə güzəşdə getməməsi. 1921-ci ildə Qars müqaviləsində yer alan bu münasibətlər 2021-ci ildə Şuşa bəyannaməsi ilə yeni müstəviyə daşındı. Bundan sonra Türkiyə Azərbaycanın, Azərbaycan da Türkiyənin yanında olacaq.